Şanlı qələbəmizin əldə edilməsində onun da payı var. 19 yaşlı Niyaz Bayramlı da vətən müharibəsində şücayət göstərərək düşmənlə mübarizə apardı. Vətən yolunda bir ayağını itirsə də bu haqq savaşımızda vuruşduğu üçün özünü xoşbəxt sayır. Qubatda döyüşərkən orada minamet düşdü yanıma, orada yaralandım və ayağımı birini itirdim. Ona görə də çox təəssüflənmirəm, taca ikisinə sevinirəm və mən prezidentimə, Ali Baş Komandanıma təşəkkürümü bildirirəm və torpaqlarımızı uğrunda döyüşərkən Füzuli və Cəbrail və Qubatlı Zəngilan uğrunda döyüşdüyümə görə mən çox xoşbəxt hissini hiss edirəm və çox sevinirəm. Vətən müharibəsi başlamazdan əvvəl Niyaz 10 ay idi hərbi xidmətdə qulluq edirdi. Düşmənə qarşı əks hücum əməliyyatları başlayan vaxt o da silahdaşları kimi ön cəbhəyə atılaraq döyüşlərə qatılıb. Yüksək atıcılıq qabiliyyəti və cəsarəti sayəsində düşmənin xeyli sayda canlı qüvvəsini məhv edib. Onları aparırlar Füzuli rayonunun Bəhmənli kəndinə. Mənim övladımın döyüş yolu Bəhmənlidən başlayıb. Və sonra Cəbrail, Zəngilan, Qubatlı istiqamətlərində yüksəklər yolunda döyüşüblər. Böyük şəhidlər əldə ediblər. Mən fəxr edirəm ki, mənim oğlum vətən yolunda, onun da əzabı, əziyyəti var. Valideynləri Niyazın müharibədən qalib hərbçi kimi dönməsinə həm sevinir, həm də qürurlanırlar. Mənim oğlum əskərə getməmişdən. Elə deyirdim, amma mən gedəcəm əskərə. Torpaqlarımızı alıb qayıdacaq. Dediyi arzulara da çatdı. Vətən sağ olsun. Allah şəhidləri rəhmət eləsin. Şəhidlər ölməz. Vətən bölünməz deyirlər. Şükür bugünə. Mən balamdan fəxr edirəm. Bu qazi oldu, gəldi. Şükür. Torpaqlarımızı aldılar. Vətən yolunda ta ki yaralana kimi əlindən gələn hər şeyi elədi, qəhrəmancasına döyüşdü və işğaldan azad olunan torpaqlar uğrunda qazi oldu. Mən onunla fəxr edirəm. Zəfər paradını böyük fərəhlə izlədiyini deyir Niyaz Bayramlı. Vətən yolunda canı, qanı bahasına vuruşub qələbə çalan qazimiz. Sevinmək sənin haqqındır. Çünki düşmən sənin kimi yenilməz əskərlərimiz qarşısında diz çökdü.